Salam dostlar, hər vaxtınız xeyir olsun. Hər birinizi salamlayıram. Mən İsmail. Dostlar, siz Millionars kanalındasınız. Uşaqlar, hər birinizi xoş gördük. Dostlar, bu günlərdə maraqlı bir treydimiz olacaq. Çünki keçən dəfə bizdə minuslar olub, görə bilərsiniz dostlar. Bu minuslar, pluslarımız da olub. Sonuncu əməliyyatlarımız minus oldu dostlar. Çoxdan da bir neçə gündür video yox idi uşaqlar. Bu günləri video maraqlı alınmalıdır. Çünki biz itirdiyimiz məbləği də qaytarmalı və üstündə biraz da qazanmalıyıq uşaqlar o ona görə də dostlar videonu sona qədər izləmək lazımdır ki, nəsa başa düşək, həm də ki, biraz adrenalinli video olacaq. Məncə bəyənəcəksiz uşaqlar. Bunları deyirəm dostlar, keçək biz ticarətimizə. Deməli dostlar, ticarətə keçməmişdən qabaq deyim ki, bizdə videonun altında link var. Bu sonuncu videonu da izləyə bilərsiniz. Çox maraqlı bir videodur dostlar ə yani baxıb məlumatlana bilərsiz. Məlumatlı bir videodur. Ümumiyyətlə bizim kanalda olan videoların çoxu məlumatlıdır. 400-dən çox video var. İzləmək lazımdır. İstəyirsinizsə əlbəttə ki izləmalısınız. Əgər siz belə bir sahəyə marağınız varsa dostlar, marağınız varsa izləmalısınız, videoları baxmalısınız. Deməli belə. Burada bizdə görürük ki, dostlar belə bir link var, həmin bu link hal-hazırda ticarət eləyəcəyimiz platformaya birbaşa keçiddir uşaqlar. Həm də ki, bu linklə keçid edəndə siz Instagram-da yazırsız, sizi Telegram chat qrupuna da əlavə edirəm, dostlar, pulsuz, parasızdır. Yəni pulsuz da chat qrupunda ola bilərsiniz treyderlərlə bir yerdə. Burdakını oxuyuruq, dostlar. Ə, və amal edirik. Şərhimizdə bildiririk, fikirlərimizi bildiririk. Çünki sizin hər yazınız, fikr bizim üçün çox əhəmilidir və ə, necə dillərə. Həmen fikirlərə əsasən də biz videolar çəkməyə ə, davam ə, edirik, dostlar. Deməli belə keçək biz öz brokerimizə ə, görək bu günlər nə edir, dostlar. Tak, burada elə rus dilində ə rus dili dostlar rus dili və ə, platformaya keçid platformaya keçid dostlar həmin bu videodan gələnlər üçün bizim xüsusi təlimimiz də var əlbəttə ki təlimimiz dostlar ə, 50% endirimlə olacaq plus da ki bu videodan gələnlərə kripto kursunu da mən hədiyyə edəcəm dostlar yəni bu videodan gəlmisinizsə yazırsız endirim də əldə edirsiniz plus ə, bizim chat qrupuna əlavə olursuz həmin göstərdiyim linklə qeydiyyat eləyərək və bizdən kripto təlimini də pulsuz əldə edirsiniz. Hədiyyə olaraq, hədiyyə olaraq bu ə, necə deyirlər? Bu kursun üstündə kripto kursu da hədiyyə gəlir sizə üçün dostlar. Deməli belə görək biz ə, deməli biz videoda olduğumuz üçün 2 dəqiqəlik əməliyyatlar açacağıq. Adrenalin dolu bir ticarətimiz olacaq bu günləri dostlar. Ona görə də videonu zəhmət olmasa bəyənin, dostlar. 200 dollarla burda aşağığa əməliyyat açıramlar. Nəyə görə aşağı açıram dostlar? Çünki hal-hazırda bu qiymətin yenidən aşağı davam edəcəyinə proqnoz ediram. Burada bizdə bir az flat ola bilər. Ona görə yuxarıdan yenə də bir az riskli eləyəcəm. Çünki gedən pulu qaytarmaq lazımdır və üstündə də bir az qazanmaq lazımdır. Ona görə bir az risk olacaq başlanğıcda, sonradan risk azaldarıq dostlar biz TikTok-da da canlı aparırıq, canlı yayımlarda da ticarət edirik. Ona görə də TikTok-da da bizi izləyin. Burda qoymuşam mən bütün sosial şəbəkələri. Bu sosial şəbəkələr bizim sosial şəbəkələridir, dostlar. İzləyən hər birimizə minnətdarlığımı bildirirəm. Tak, deməli belə. Aha, biz görürük ki, belə bir birinci korreksiya də qalxış və ikinci korreksiya və burada da qalxışımız oldu. Hal-hazırda biz düşüş gözləyirik burdan. Ona görə də ə, 200 dollarla ə, ə, əməliyyatı açmışıq aşağıya. Ə, hələ ki bizim ə, vaxtımız var. Ona görə tələsmirik dostlar. Vaxtımızın olduğuna görə deməli gördüyük də dostlar burada yığılmadan sonra ə, düşüş ə, bir ə, düşüş görə bilərik deməli belə görək vaxtımız bizim imkan versə dostlar biz də burada plus olacaq və necə deyirlər biz gəlirəldə eləyəcək. Deməli belə telefonu səssizə qoyaq. Mhm. Mm 25 saniyəmiz var uşaqlar. 25 saniyəmiz var. Videonu bəyənmişikmi dostum? Zəhmət olmasa bir dənə e e videonu da bəyən, zəhmət değilsə sənin üçün bircə saniyə vaxt alacaq. Mənimçüncəsə böyük bir uğura gedən yoldu. Çünki sən hər biriniz bir like qoyduqda görün haralara gedib çıxmaq olar. Aha, pluslan bağlanırıq dostlar. Deməli, gəlirimiz əldə edildi əlbəttə ki, 8484. 84. Aha, bir şey qalmadı uşaqlar. Burdan yenə də 100 dollarla bir dəqiqəlik aşağı əməliyyat açıram. Nəyə görə bir dəqiqəlik dostlar? Çünki hələ bunun davamını gözləyirəm mən. Davamını gözləyirəm. Ona görə də bir dəqiqəlik açıram ki, 2 dəqiqədə ola bilsin ki, qiymət qayıda bilər və minus əldə edə bilərik. Məncə 1 dəqiqə bura bəsdir ki, 1 şamdan biz bu əməliyyatı götürək. Amma riski böyüdür çünki dostlar, bir dənə yaşıl belə bir şam bizim bütün ümidlərimizi pul şey edə bilər. Həmişə riski gözə almaq lazımdır əgər bu işlə məşğulusa dostlar. Deməli belə. Çünki burada razqon gedir də, yəni depoziti qaldırmaq üçün razqon gedir burada. Ona görə dostlar risk eləmək lazım olur, belə bir risk eləmək lazım olur. Çünki biz balansı qaytarmalıyıq. Ona görə də bizə risk lazımdır. Gəlin burdan 2 dəqiqə yuxarı açım dostlar, çünki artıq görürəm ki, trend necəsə biraz dəyişir öz səmtini. Korreksiyamız verildi və deyəsən qiymət birazla qalxmaq istəyir yuxarı, buralara gəlmək istəyir və davam eləmək istəyir yuxarı. Belə bir şey eləmək istəyir. Vaxtımız az qalıb. 400 dollarla əməliyyat açmışıq uşaqlar. Riskimiz böyüdü bu əməliyyatımızla inşallah bizim plusla bağlananda bağlansın inşallah. Biz ürəki biraz aşağı salarıq, çünki belə risk bizə lazım deyil. Artıq 13 minə gəlib düşmüşük. Dostlar, vaxtımıza da az qalıb, yenə də riskli bir əməliyyatdır. Yəni gözlədik ki, biz davama davam olsun, amma görürük ki, hələ ki şam buralarda oynamaq istəyir. Vaxtımız az qalır, pinbar açıldı burada ə son saniyələrdir, çox risklidir. Risklidir dostlar, çox risklidir. Ay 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 ay. Son saniyələrdə biz itirdik dostlar, itirdik. Gedək bu valyutadan, gedək biz, tak birinci minusumuzu əldə elədik. Çox qəşəng bir minusu idi dostlar, burdan Mhm. Deməli belə. Görək başqa yerdə nə var. out katlana var. Mhm, başqa yerdənə var. 80%dir artıq. Artıq 80%dir. Bax burada dostlar 2 dəqiqə müddətinə Mhm. 2 dəqiqə müddətinə keçid aldım dostlar. Nəyə görə? Çünki ə, burada belə bir korreksiyadan sonra məncə düşüş olacaq hələ də. Biraz qalxsa, biraz da keçid alardım mən. indi açardım burdan. Yaxşı əməliyyatdır. Ona görə də 2 dəqiqə müddətinə açılıb. Mhm, bir də nə açıram ordan, yuxarıdan. Və gözləyirəm ki, böyük bir qırmızı şamla gedişat aşağı olsun, dostlar. Belə bir gedişat gözləyirəm. Ona görə böyənməliyat açıram, çünki bayaqki əməliyyat bizdə ə, biraz oyan-buyan oldu və minusdan bağlandıq. Son ə, saniyələrdə minusdan bağlandıq, dostlar. Burda isə ə, buranın güzgü effektini burada işlədəcəyini gözləyirəm və əməliyyatı açıram. Risklidirmi? Bəli, çox risklidir, dostlar. Yatırımdadakı as pul yoxdur, 1000 dollar pul var yatırımda hal-hazırda və bidənə minusdan, yəni o pulun hamısı gedəcək öz işinə. Bir dəqiqəmiz var və biz ə, burada risk nəyə görə? Yenə də deyirəm ki, dostlar, minusumuz var idi. O minusu bərpa etmək üçün biraz ə, risk eləməyə qərarına almışam. Bu qəşəng yerdən açılıb. Aşağıdakılar çox riskli yerdədir. Bir dənə yaxşı bir qırmızı şam lazımdı bizə, özünə güvənən. Mhm. Mm da yaşıl açılır. Nəsə bizi çox keçən dəfədə bizdə oldu, neçədən minusda albadol gəldi. Üh. Görəy, həmin o qırmızı şam nə oldu? Dayandı qiymət. Üh. Qiymət dayandı son saniyələr. Oy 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 oy. bir dəqiqəlik yenə də açacağam burda mən ə, necə deyirlər dostlar ə, tam olaraq əminəm bu qiymətin aşağı gedəcəyinə sadəcə ə, çox dayanıb da burda şam çox dayandı nəsə. Burdan da açıq o qırmızı şamhan o qırmızı şamhan o qırmızı bu pa pinbar Hə, no bizim ə, özgüvənən qırmızı şamımız. Nə oldu? Gərək biz verməyəcəy bizə. Yox, yaxşı burdan gedək. Nə isə. Yəni bu zurna nəça nə qədər oldu? Səvə o 2000, heç bir şey, boş şey idi. Elə ki balansın 20 faizini itirdiyi də. Paylaşacağam uşaqlar, videonu paylaşacağam məndə ancaq nə varsa odur. Hamısı minus görürsüz, hamısı minus, hamısı minus. Tamam, 2 dəqiqə. 1, 2, 3, 4, aha, 2 4, 2000 dolarla aşağı əməliyyat. Korreksiya və düşüşə girmək istəyirəm. Burada dostlar girmişəm daha doğrusu. Pin bar açıldı. Sonra burada ə, bir dənə də 1 dəqiqəlik açaq. Bir dənə də 1 dəqiqəlik açaq dostlar. Qıb qırmızı şamın aşağı gəlməyini gözləyirəm. Ona görə belə bir risk elədim. Ee balansı qaldırmaq üçün. <coughs> olur dostlar, belə şeylər olur. Düzdür, belə eləməyi sizə məsləhət görmürəm indi. Məndə ə balans var, balans imkan verir deyə mən eləyirəm. Amma e, belə videoları da çəkməyəndə dostlar e, görürsüz ki, stabilni, e, stabil videolarla belə videolar indi görüm bu video nə qədə baxış yağacaq. Yəni baxılır belə videolar. Ona görə arada belə riskli videolar da çəkmək e, lazımdır. Adrenalin yaşamağı sevirik, ona görə də e, eləyirik. Amma Heç biri bu göstərilən yatırım məsləhəti deyil. Böyük risk daşıyır özündə. Böyük risk daşıyır. Deməli belə. Mhm. Burada yenə də əməliyyatlarımız qalıb, nə qədər var. Mhm. Yəqin ki, pulsuz olarıq. plus olduğu olmağın ha prosta bir də də da minni açaq punta avamına də də mini açmışıq. Ay da, o nə idi? Davama girirəm prosta dostlar. Balansı artırmaq üçün ancaq trenddən istifadə edirəm. Tam olaraq etdiyim trade-də bilmirəm uşaqlar. Çünki balansda düşüş var idi. Onu bərpa eləmək üçün biraz risk eləyəsi oldu. O da getdi minusa. Maraqlı bir minus. Gördüz, minus 3 - 70-dir. Mhm. Mm Son ə, saniyələr və plusla bağlanırıq dostlar. Plusla bağlanırıq. Ə, burada da bir videonu bəyənərsən yaxşı olar dostum. Balansımızı qaytardıq. Ə, i̇lk başladığımız vəziyyətə gəldik, çıxdıq. Ə, ondan sonra ə, amma biz əslində 4 4000-ə, 14000-ə getməli idik. Görək, gəlin ə, 100 dollarla yenə də aşağı açıq. $100-larla bir dənə də əməliyyat açdıq gedişatın davamına. Mhm. Gedişatın davamını açmışıq, dostlar. Dostlar videonu bəyənməmişiksə zəhmət olmasa bəyənəyin. Çox risklidir, atılır, düşür şam. Gördüz son saniyələrdə necə zibil kimi minus elədi zaraza. Ay, biynə. Na baş verdi. Bir dənə yaxşı bir situasiya olsaydı, bir dənə əməliyyat açsan, normal açsan. Aşağı, dostlar, şam açılıb. Burda yaşıldan sonra qırmızı açılıb və qırmızının davamına burdakı kimi olacağına proqnoz edirəm. Ona görə əməliyyat açılıb burda 400 dollarlıq. Görürsüz eyni situasi olsa da eyni situasidır. şam açıldı <coughs> böyük bir şam bir də nə 200 dollardan keçid alırıq şamın qayıtmasına dostlar və trendensiyan aşağı getməsinə açmışıq bunu belə bir fitilin atılması üçün açmışıq bunu Mhm O bir sşanımız niyə yaşıl açıldı bizim. Tam 15 saniyədə baxaq da biz 1 dəqiqəlik əməliyyat açırıqsa. Gəlin 15 saniyədə baxaq artıq. Aha. Yox he getdi bura zibil. Ah, getdi ora, yaxşı. verdim bizə, biz də sənə belə eləyərik. Eybi yoxdur. Mhm. Davam elə görək aşağı getməyə, davam elə. Biraz böyük time frame-də sən belə yəka baş değilsən. Görürük ki, və ya birazla bir şey əmələ gəlir. Və ya birazla. Bunun elə bülki düzgü forması bu tərəfdən əmələ gəlir. 30 saniyədə burada elə zülümlə keçir elə bil ki 1 saat keçib. Bugünkü video dostlar balansı bərpa etmək idi. Bərpa edəndə necə bir risklərlə üz-üzə gələ bilərik. Amma həmişə də belə bərpa etməyə ehtiyac yoxdur. Xırda-xırda da bərpa eləyə bilərsiz. Ay da, yenə də gəldim mən 13639-la ilişdəməyə. Aha, bir də var da 1000 dollarla açım. Ehtiyac yox idi e, 1000 dollarla açmama. Ay ay ay, niyə mə 1000 dollarla açdım? Mə ehtiyac yox idi, babuş. Şey. Belə 400 dollar bəs eləyərdi. Çünki çox risk elədim uşaqlar artıq. Çox risk eləmişəm bu günləri. E, Burdakı situasiyanı gözləyirəm burada belə bir qalxış yəni də. Uzaqlaşmır, e, Şam uzaqlaşmır, çox yaxında durur. Böyük Şam gözləyirəm. Bu burdadakı kimi bir şey istəyirəm mən burdan. Görəsən trendi gedirə burada. Balaca time frame-də. Vəuş, sağ ol, Vəuş. Alo. Balansı bərpa elədik, üstündə də biraz qazandıq. Minuslarımız da çox oldu, pluslarımız da oldu. Nədir bu, baxın. Baxın. Oy da da, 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 buna baxın, buna baxın, buna baxın. Baxın. Gör nəcisdən minus var da albala. Belə bir şey. Belə uşaqlar, bu günləri belə bir maraqlı bir video baxdığın üçün çox sağ ol. Video sona qədər dostum. Belə videoların davamını istəyirsənsə videonu bəyən, kanala abunə ol və zəng qol düyməsini bas ki, video paylaşan kimi sənin də telefonuna bildiriş gəlsin. Oldu. Hamınıza uğur və nailiyyətlər və bolca keş növbəti videolarda görüşməyədən hələlik uşaqlar.